Türkiyə Əfqanıstanda Talibanın irəliləməsi səbəbindən şərq bölgəsindəki sərhəd xətlərində mümkün kütləvi miqrasiyaya qarşı çox ciddi təhlükəsizlik tədbirləri görməyə başlayıb. Türkiyə təhlükəsizlik mənbələrindən əldə edilən məlumata görə Türkiyə-İran sərhəd xətti, modul beton divarları, möhkəmləndirilmiş panel çəpərləri, elektrooptik qüllələr və pilotsuz uçuş aparatları ilə 24 saat müşayiət olunur. Sözgedən sərhəd xəttində 20-yə yaxın sərhəd taboru iştirak edir və bölmələrə komando möhkəmləndirmələri edilib. 150 sərhəd polis bölməsindəki sərhəd xəttinin təhlükəsizliyi üçün çalışan komandolarla birlikdə 20 min hərbçi İran sərhəddinə toplanıb. Əfqanıstandan gələnlərin ölkə sərhəddini asanlıqla keçmələri iddialarının həqiqəti əks etdirmədiyini bildirən təhlükəsizlik mənbələri mümkün miqrasiya dalğasına qarşı koordinasiyalı şəkildə çalışdıqları barədə məlumat paylaşıblar. Mənbələr miqrasiyanın qarşısını almaq üçün yalnız bu tədbirlər yetərli ola bilməz. Əfqanıstanda siyasi həll son dərəcə vacibdir deyə qeyd ediblər. Əfqanıstandan qaçan Türkiyəyə qanunsuz daxil olduqları İran sərhəd xəttində görülən tədbirlər ilə qaçaqmalçılıq və qanunsuz keçidlərə qarşı əhəmiyyətli nəticələr əldə edilib. 2019-cu ildə İran sərhəddindən 74447 nəfərin qanunsuz keçməsinin qarşısı alınıb, 5016 nəfər həbs olunub. 2020-ci ildə 127434 nəfərin sərhəddi keçməsinin qarşısı alınıb, qanunsuz keçid zamanı 185 nəfər saxlanılıb. Bu ilin ilk 6 ayında 51122 nəfərin İran sərhəddini keçməsinin qarşısı alınıb. İlk 6 ayda isə 523 nəfər qanunsuz keçid zamanı yaxalanıb.